O möhmətli zəhərlərimiz Universal Amlak Agentliyindən hər kəs salamlayırıq. Saray qəsəbəsinin ən ucuz evini sizə təqdim edirəm. Bir çox otaqlı evdir. Tam təmirli vəziyyətdə veriləcək. Gördüyünüz kimi ev deməli Örməkli izləyəcəm. Gördüyünüz kimi birinci, ikinci ev satılıb. Qardaş o vaxt bunu kirayə için tikib, sonra satmalı olur. Birdən ikini satıb. İndi üçüncüsü qalıb. Bunu 25 minə deyir. 27 min, üz üstüm. 27 minə deyir. 27 minə deyir. Tam təmirli. Tam təmirli 27 minə deyir. Üz üstüm. Yəni mən səhv başa düşdüm qardaşım. Ya 27 minə deyir. Tam təmirli 27 minə deyir. İnşallah keçək. Tanış olmağa. Yəni qiymət münasibdir. Bu ev əvvəldən qaçmaz örnək izləyirəm. Yəni möhkəm tikilib. Qardaş özü üçün tikmişdi deyir bunu. Gəlin görək mən izləyirəm. Bir də mətbəx burdadır. Burada gördüyünüz kimi pəncərəsi var. Mətbəxin bütün tok sistemləri çəkilib. Evin tüm kəməri var. Daşla tikilib kəməri var. Yuxarı abşovka taxtadır. Bir də bir söz deyim, yer laminant olacaq, qapısı qoyulacaq. Bu 27 min manata daxil nələr daxildir? Qapılar, laminant, yəni bu işlər daxildir. Koridor sistemidir. Girən kimi burada gözləz etkilərin bir hamı satılır, bir abşivka götürür. Eşşey abşivka yığılır bura. Tam izolyasiya olur. Burada ünitaz da quraşdırıb. Baxa-baxa dərs. Ünitaz da quraşdırılıb. Qardaş dedi ki, burada görüləcək işlə daxildir. Metlarını vuracağım. Yerin metlarını vuracağım. Metlarını. Sonra. Burada da kapı koyulacak. İnşallah. Laminat vurulacak. Giren kimi. Burada bir zaldır örmətli izleyicilerimiz. Baxalım gəlin. Burası zaldır. Yine burası hem sol çeşidir. Bakabilirsiniz. Burası zal. Zaldır. Işır. Işır vurur mesela. Bakabilirsiniz. Abşovka taxta örmətli izleyicilerimiz. Super bu var ya. Da. Süper bir variantdır, baxa bilərik. Bir də gəlin bura, baxa bilərik. Qəşəng. Qəşəng hörmətli izləyirlərimiz. Bir də yataq otağı burada. Yataq otağı buradadır. Ümumi sahəsi buranın torpağı ilə bir yerdə 70 kvadrata yaxındır. Qardaş dedi, çıxarışda sənəddə qubçada 30 kvadrat verəcək. 0.30 sənədlə, torpağın sənədi ilə verəcək ki, burada işi, su, qaz söhbəti var da onların kodlarını ayırmaq üçün ayrıca özləri qoyacaqlar. Suyu deyib danışmışam, verəcəyəm. Qazın işıq alan adamın boyuna olacaq. Onu da ki, alqı-satqı olandan sonra o müqaviləni verəcəklər asan xidmətə, onlar gəlib qoyacaqlar. Yəni, asan kanmalar, üz üstüm, asan kanmalar. Bir gördüyünüz kimi, istək qorulub laminat vurulacaq. Yerə laminat vurulacaq, kapıları qoyacaq inşallah. Çox gözəl bir variant görmək izləyicilərimiz. Mən beğəndim. Vav, hörmətli izləyicilərimiz. Bu da həyəti. Bu da həyəti, maşallah qiymətinə görə də nə gözəl həyəti var hörmətli izləyicilərimiz. Bir də qeyd edim, çıxarış veriləcək. Rəsmi bura 0.30 elə bir kubçada da torpağın kubçası ilə veriləcək. Torpağın kubçası ilə veriləcək ki, adınız olacaq rəsmi. Bura baxa bilərik. Maşallah pəncərəsi öz səhətinə. İndi orada nəsilibdən yarım tikili qalıb çoxdan. Qardaş deyir, o da söküləcək. Söküləcək. Bura qəşəng tamizat istəyən olsa vurulacaq. Qiymətə daxil deyildir. İstəyən olsa tamizat vurulacaq. Bax, bir dənə zəhmət olmasa bir şey çək. Bax kəmərinə. Yəni ki, möhkəmdir. Yəni zəlzələ zad olsa al eləməsin. Yəni kəmər var. Şəxsi özü üçün tikib, qardaşım. Şəxsi özü üçün tikib, indi prosto kirayələri satmalı olur. Bunun torpağı zadı var idi, hər şeyi satdı. Deyim ki, sabah belə bir variantda möhkəm bir evdir. Qiyməti də 27 min manata tam təmir, super bir qiymətdir. Real alıcılar, buyursun, zəng eləsin.